Bəli, elə dərmanlardan söz düşmüşkən bəzi insanlar həkim məsləhəti olmadan antibiotiklər qəbul edir ki və təəssüf ki, bunun nə qədər ciddi təhlükə olduğunu fərqinə belə varmırlar. Kimisi bunu yaxınlarının, kimisi də əczaçının məsləhəti ilə edirlər. Gəlin izləyək. Bir çox xəstəliklərin müalicəsində antibiotiklərin rolu əvəz edilməzdir. Lakin bu preparatın həkim nəzarəti olmadan və miqdarının normadan artıq istifadəsi bir sıra ciddi təhlükələrə, xəstəliyin ağırlaşmasına və hətta ani şok effekti yaratmağa qədər gətirib çıxara bilir. Həkim məsləhəti olmadan istifadə eləmişdim deyə də xəstəxanalıq falan oldum. Bir yaxınım bilirəm ki, özü dozanım artıq eləmişdi bilməyərəkdən və o şok effekti vermişdi, onda pis nəticələnmişdi. Bağlara antibiotik, iynə vurmaq olmaz. Həkimlər həyəcan təbili çalır. Antibiotiklərin təxminən 50% düzgün istifadə olunmur. Nəticədə preparata qarşı dirənç yaranır ki, bu da orqanizmdə bakteriyaların sayını artırır. Belə olan halda isə ölüm halları qaçılmazdır. Bəzən soyuq dəymələr, qrip və bu kimi xəstəliklərdə böyüklər və ən pis odur ki, uşaqlara da antibiotiklər dərhal təyin olunur. Çoxdan sübuta yetirilib ki, kimdə temperatur qalxırsa, kimdə qripə bənzər infeksiya əlamətləri varsa, boğazı ağrıyırsa, boğazı gəlibsə, antibiotikin verilməsi heç də həmişə tələb olunmur və əksinə zərər də yetirə bilər. Antibiotiklər o halda təyin oluna bilər ki, doza aşırı olmamalıdır. Eyni çəkili adamlara bəzən tamamilə fərqli doza verilə bilər, çünki böyrəkləri başqa cür işləyir. Bəzi adamların hər şeyi normal ola bilər, amma qara ciyərləri fərqlidir. O, həmin adamlara da dozalar fərqli verə bilər. Təəssüf ki, apteklərdə də bir qaydasızlıq var, reseptsiz bunlar satılır. Üst tutduğumuz apteklərdən birində isə dərmanı reseptsiz verə biləcəyini desələr də, satmaq fikrindən bir anda daşınıb, həkimlə məsləhətləşməyimizi bildirdilər. Çünki siz təyinatı bilmirsiniz, nəyə görə istifadə edəcəksiniz? Hə, yaxşı. Vətəndaşlar, həmin dərman vasitələrinin və xüsusilə antibiotiklərin reseptsiz buraxılmasını müşahidə etdikləri təqdirdə bu zaman Səhiyyə Nazirliyi Analitik Ekspertiza Mərkəzinin 012-596-07-12 nömrəli qaynaqat əlaqə nömrəsi ilə həmçinin pharma.az elektron saytı vasitəsilə bizə öz müraciətlərini ünvanlaya bilərlər. Bir sözlə, antibiotiklərdən öz başına istifadə yol verilməzdir. Odur ki, özünüz öz əlinizlə həyatınızı təhlükəyə atmayın. Səbinə Vaqifqızı, Pərviz İlqaroğlu, Space Xəbər.